Bu Zəfər yolladı. Onun yoldaş birlər. Bir də gəlir 103 Zoliyyətlər. Cincizdir, cinciz. Beton daşıyor. Dağları yana yana. Sığınaq kəndinə girirdi. Yolu nə qədər saldılar aşağı. Dəhşət saldılar aşağı. Bak, bunlar hər şey burada hazırlayırlar. Da şey beniz adı, bunlar daha gətirmirlər, materiallar. Burada özləri hazırlayırlar, istifadə edirlər, dağları partladırlar. Qocalı onda deyir bu tərəfdədir, hə? Qocalı xankən deyir. Xan kəndində baxan o qoca deyil, binalarından bir beş olur. Buralar elə
Elə Xocalının ərazisi getməz. Bir də yarğana gəlir. Üstündən bir dənə asfaltı qalır ki, verir üçün. Kodlara bax, asfaltı o hündürlüyündə qalxmalıdır, armatonlara bax. O hündürlüyündə asfalt qalxmalıdır. Dəyək işləyirlər, bura. Görürsən, kodu nətər bu. Nə bizimkilər də verirlər yol çəkəndə, görürsən. İp çəkirlər bizim kibər kod görəndə. At aşağı, atsa yuxarı qaldır. Atsa yuxarı qaldır, hə. Bunların anca kodlarına bax. İnteresan bir yol olacaq ha bura. Ekstra ya. Ekstra bir yol olacaq. Nə burada yarıq var. Bu tərəfdə, o tərəfdə. Əvvəl gedəndə biz yolu bax, bunların üstündə ilə gedirdik. İndi hara çox badyoma düşürsə, yarıb salırlar ki, yəni. Bu yoldan bir tüm maşin dertleri geldi abi. Bir tüm ha. Hala bunun üstüne hamaz aldı. Bunun neresi çıkıyor böyle değil mi? Bura. Elə güya bu yüz nədir? Nətər bələn bildi, ya. Ən güclü atışmalardan da biri burada gedirdi. Yığışdırıblar burada hər şey. Bir de buralar mərmi ilə dolu idi. Hamısı mərmi idi. Bir tur maşını da tərcəlli, bu boyda üçünə. Gələrdən o. Daha hədə gələrdən. Diblərdə hamısı ermənilərin səngəlləri olub, indi daha heç nələri qalmayıb, hal hazırda. Dağlarda bizim nəyək var yoxsa? O dağlar hamısı bizdə doluyuz. Ora bax, oradan dağı yarırlar. Bak oradan götürüp orada trafik kadar eritirler.
Hələ proyektimiz yerə çatmamışdır amma. Ha? Hə, yox hələ harda. Ora yarıdır. Orda hə, yarı olur. Zəfər yolu, bax bu yolu. Burada bir dənə Chevrolet Niva var. Onu nə tər söküdülər sən? Yox, deyir. Hə, de burda idi, de bala burda idi, bala var. Yedilər yox. De, transformator oradan bir axı, açsa yox. Yox, burda idi, bala. Hə, de bala burda, bu evində. Əvvəl bunlara türkçülərə material gəlirdi, Yox, son vaxtlar gəlmir. Yox, qum bəlkə də gəlir, Şeybey yox. Qum gəlir, Şeybey. Qum gəlir, Şeybey yox. Qumu gətirirlər. Şeybey nur ye, burada özləri istehsal edir. Bax, buradır, sənin o bir sənə gəlib bir dükənə gəlçdirib, sığınağa çatmamış. Bax, o dediyin yer, bax, buradır. Daha indi sən harada yaralanmışsan, bilmirəm. Padruqdan yol gəlib çıxır bura. Padruq yolundan. Ən güldü döyüşlərdən də biri, bax, buralarda gedib. İdeal hazırda otluq basıb heç nə bilinmir. Əvvəl gələndə biz buralar hamısı sınaryad idi, mən nə bilim mən. Dolu idi buralar. Sursat yeşikləri dolu idi. Texnikalarla dolu idi, indi daha qalmıyıb, yıxışdırırlar, təmizləyiblər. Sanakçı ilə sığınağın arasında olan o kənəli, kökəməli yer. Yuxarı ilə gedəsən, ha, sağ ilə.
Yollara bağış değil. Orada bakın kalıp sağlarının ortasında Ermeni koydu. Onun bisikleti kalarız. Işte. Projekt oldu yo. Hadi. Buralar nasıl doluydu ya? Hamsın bastırdı lan diye. 190'a bak. Saklayarsanız ha. Hanım oykaldı. Adam oykaldı. Buradan hara gidersin? Buradan sağa dönmeli ya. Sen buralarda bir yerde sakla. Pazart geliyor.